Avropa İttifaqı və Avropa Şurasının yaxşı idarəçilik naminə tərəfdaşlıq 2 çərçivəsində Azərbaycanda İstanbul Konvensiyası və digər gender bərabərliyi standartlarına dair məlumatlığın artırılması birgə layihəsi ilə bağlı İstanbul Konvensiyasının xüsusi maddələrinə dair silsilə webinarlar təşkil edilir. Bu silsilədən ilk webinar martın 18-də keçirildi. Tədbir qadınlara qarşı zorakılığın qarşısını almasına dair dövlətin ümumi öhdəlikləri haqqında 12-ci maddəyə həsr olundu. Maddə ilə bağlı təqdimat sual-cavab sessiyası ilə davam etdi. İştirakçılar bu maddənin digər ölkələrdə həyata keçirilməsinə dair nümunələrə xüsusi maraq göstərdilər. Daha çox qəbul olunduğu yerin adı ilə İstanbul Konvensiyası kimi tanınan qadınlara qarşı zorakılığın və məişət zorakılığının qarşısının alınması və ona qarşı mübarizə haqqında Avropa Şurası Konvensiyası bu sahədə hüquqi cəhətdən məcburi öhdəliklər ehtiva edən ilk beynəlxalq müqavilədir. İstanbul Konvensiyasının məqsədi preambulasında da göstərildiyi kimi qadınlara qarşı zorakılıqdan və məişət zorakılığından azad Avropaya nail olmaqdır. Bu məqsədə nail olmaq üçün konvensiya 4 əsas istiqamət üzrə tərəf dövlətlər üçün öhdəliklər müəyyən edir. Zorakılığın qarşısının alınması, zorakılıq qurbanlarının müdafiəsi, zorakılıq törədən şəxslərin məsuliyyətə cəlb edilməsi və qurumlar arası əlaqələndirilmiş əməkdaşlıq. İstanbul Konvensiyasına qoşulmaqla Azərbaycan zorakılığın qarşısının alınması, qurbanların müdafiəsi və zorakılıq törədən şəxslərin cinayət məsuliyyətinə cəlb olunması üçün mümkün olan ən yaxşı çərçivəni yaradacaq. Bu da cəmiyyətin daha azad və zorakılığın daha az olmasına gətirib çıxaracaq.